oxucularımız, Facebook dostlarımız. Bildiyimiz kimi bu il qan yaddaşımız olan Xocalı faciəsindən 29 il ötür. Bununla əlaqədar olaraq sizə fondumuzda yer almış müəllifləri Vasif Səmədov və Rövşən Vəlizadənin Leyla Əliyeva Xocalıya Ədalət kitabı haqqında məlumat vermək istəyirəm. Kitab 3 cilddən ibarətdir. 2014-cü ildə nəşr olunmuşdur. Redaktorları İradə Məmmədova, Səbinə Sadıq qızıdır. Ön sözün müəllifi Profesor Rafael Hüseynovdur. Kitabın birinci cildi 344 səhifədən ibarətdir. Bu kitabda beynəlxalq terrorun bir qolu olan erməni terrorçularının müxtəlif tarixi dövrlərdə Azərbaycan torpaqlarında, o cümlədən Xocalı yaşayış məntəqəsində törətdikləri kütləvi qırğınlardan, vəhşiliklərdən bəhs edir. Kitabda Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın Xocalıya Ədalət kampaniyası çərçivəsində beynəlxalq aləmdə həyata keçirilən tədbirlərdən söz açılır. Zəngin fakt və sənədlərlə, sübutlarla əhatələnmiş bu kitab dünyada terrora, zülmə, qətliamlara qarşı mübarizədə tarixi həqiqətlərin önəmli bir toplusu kimi oxucuların diqqət mərkəzində olacaq. Kitabın ikinci cildində ümummilli lider Heydər Əliyevin, prezident İlham Əliyevin, Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması istiqamətində qiymətli kəlamlarının da yer aldığı bu kitab mövzu ilə bağlı çoxsaylı materialları əhatə edir. Xocalıya Ədalət kampaniyasının 5 illik uğurlu fəaliyyətini bəhs edən bu kitab bütövlükdə Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın nikbin, humanist, müqəddəs və həm də çətin, lakin şərəfli bir missiyanı layiqincə yerinə yetirən bir Azərbaycan xanımının bəşəriyyətə ədalət çağırışı ilə yaşayan, işləyən bir insan ömrünün sərnaməsidir. Kitabın 3-cü cildində Xocalıya Ədalət kampaniyasının həyata keçirilməsi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı, müasir tarix və beynəlxalq hüquq Xocalı soyqırımı öz ədalətli hökmünü verməlidir, bəşər sivilizasiyasının 20-ci yüzilliyində törədilmiş erməni vandalizmi və Xocalı genosidi şahidlərin dili ilə Xocalı soyqırımı dünya mətbuatında, Xocalı soyqırımı 20-ci əsrin faciəsi, Xocalı qısa tarixi məlumat, Xocalı faciəsi haqqda həqiqətlərin dünya ictimaiyyətinə çatdırılmasında Heydər Əliyev Fondunun fəaliyyəti, Xocalıya Ədalət Beynəlxalq Təbliğat və Məlumatlandırma Kampaniyasının fəaliyyət mexanizmi, Xocalıya Ədalət Beynəlxalq Təbliğat və Məlumatlandırma Kampaniyasının fəaliyyəti, kütləvi informasiya vasitələrində və digər məlumatlar kitabda oxuculara geniş şəkildə çatdırılmışdır. Xocalı faciəsi bizim qan yaddaşımızdır. Unutmayaq, unutdurmayaq.